Ecnebi ilmi imamet mende vardır sende yok. Şöhreti şanu şerafet mende vardır sende yok. Sergadiri humiden gasten olupsan bir haber. O sebebdendir hakikat mende vardır sende yok. Sergadiri humiden gasten olupsan bir haber. O sebebdendir hakikat mende vardır sende yok. Mende vardır sende yok, mende vardır sende yok. O sebepten bir hakikat mende vardır sende yok. Neçəməyəcüz görünər Bir də bu tuz idəmə evlər Neçəməyəcüz görünər Sərətxani də gəlib Rəxdi şəfayə bürünər Sərətxani də gəlib Rəxdi şəfayə bürünəm Çarəsiz dərdim olanlar Üzü üstə sürünəm Çaresiz derdi olanlar Üzü üstte sürünen Bizi gel kovma fenahi Hereminden rızacan Bizi gel kovma fenahi Hereminden Rızacan Ey Rıza Ey özümez Qəriblər atası Ey Rıza, ey özümə zulm Qəriblər atası Na ümid etmə qapından Əli boş salma yola Na ümid Etmə qapından Əli boş Salma yola Na Ümid etmə Qapından Əli boş Salma yola Na Ümid etmə Qapından
Salam, hər vaxtınız xeyir olsun, əziz Global TV-nin izləyiciləri. Hər həftə olduğu kimi bugün də söz içində söz verilişi evlərinizin qonağıdır. Hər həftə bizim çox dəyərli qonaqlarımız olur. Bugün də o qonaqlar silsiləsindən mənim çox hörmət bəslədiyim, Azərbaycanda həm gözəl məddah kimi və həm də gözəl Qur'an qiraətçisi kimi, Qur'an qarəsi kimi tanınan Hacı Rəşad qardaşım. Hacı, xoş gəlmişsən. Xoş gəlmişsən. Allah can sağlığı versin. Hacı, ilk sualım qoy bu cür olsun. Neçə ildir Hacı Rəşad Qur'an oxuyur? Bismillahirrahmanirrahim. Əvvəla sizləri salamlayıram mən də öz növbəmdə. Qaldı ki, Qur'an ilə nə vaxtdan məşğulam? 12-13 yaşlarıma təsadüf eləyir. Qur'ana olan həvəsim mənim ayətlərin, Qur'an-ı Kerimin ayətlərini rəvan oxumuşdurlar ona. Sürətlə oxuduğuma görə bu məndə bir həvəs yarandı və mənə stimul verdi və mən artıq bu yolda istədim ki, professional addımlar atım. Və həmişə arzum olub ki, dünya qarilərinin şeyxi, yəni Şeyxül Qurra deyilən bir titul var. Bilmirəm nə dərəcədə nail olacağım buna ya ola bilməyəcəm, amma bir istək idi təbii ki. Həmişə bunu arzulamışdım. Hacı, üzr istəyirəm. Hər bir insana bir vasitəçi olur bu işdə. Bəli, bəli. Hər bir insana bir vasitəçi. Bəlkə sizə bu yolda bir yol göstərən, bir həvəsləndirən, bəlkə bir kəs olub. Bəli, məndə fitri istedad ümumiyyətlə var idi əvvəldən. Yəni səsi kimsə gətirib, kimsə daxilinə qoymur. Təbii, yəni, Allah. Bu səs mənə adətən deyirlər səsdə ustadın kim olub. Yəni səs fitri var idi. Və bu minvalla da bu yolda irad addımlar atmağa cəhd elədim təbii ki. Bundan qabaq da ona paralel olaraq yəni ilahilər oxuyurdum. Yəni qədim ərəb naşidləri deyirlər ona. Yəni təvaşihlər də deyirlər, bir növ adları var bunların. Həmin bu oxuduğumuz ilahilərdə sizlərin də oxuduğu və digər qardaşların da oxuduğu, yəni hələ köklü mənşəli olaraq oradan qaynaqlanır. Yəni bu yolda Allahu Teala müvəffəq elədi. Allahu Teala tövfiq etdi. Biz bu yolda yəni addımladıq. İnşallah da güman eləyirik ki, bu yolda təkamülə çatarıq. Allahın izni ilə hələ ki çalışırıq. Hələ ki öyrənirik. İnşallah. Hacı, Allah səndən razı olsun. Doğrudan da biz səninlə fəxr edirik. Mən hər zaman səni sevə-sevə dinləyirəm. Bu həqiqətən belədir. Daha növbəti sualım qoy bu cür olsun. Bax, Hacı Rəşad bugün Azərbaycanda sevilən bir qari və sevilən ilahi mahnıların ifadəsi, bir nəğməkar, bir məddah. O ataların bir misalı var, deyir, bir əldə ki qarpız saxlamazdır. Amma həqiqətən də sən özün həmişə mənə müraciət edirdin ki, ilahi mahnı görəsən oxuyum ya oxumayım və yaxud da ki, amma bu sənin həyat praktikonda və yaxud iş praktikonda sənə mane olmur ki, həm qari olmaqlıq, həm ilahi mahnı ifaçısı olmaq, bu sənə mane olmur ki. Qətiyyən, qeyd etdiyiniz kimi, Hacı, məndə əvvəl bir ara komplekslər var idi bu barədə. Amma sonra gördüm ki, yox, bu yəni ondan əlaqəli deyil. Bu kompleksin olması, yəni özümün başqa bir yəni tərzdə oxumağımın olmasından dolayıdır. Məsələn, təsəvvür edin ki, mən sizin kimi oxumaq istəyirəm. Yəni, kompleks ondan dolayı var idi. Amma məsələn, mən Quran məqamları ilə uzlaşan, yəni o ilahilər ki var, yəni lirikdə, hində ona Allah deyirlər musiqi tərəfdən. Mən məsələn, o ərəb ilahilərinə, onların Azərbaycan versiyası, yəni Azərbaycan dilində olan da, yəni təbii ki, o məqamların üstündə qalması ilə mən o ilahiləri seçdim və hal-hazırda elə oxuyuram. Yəni bunun Qur'an-ı Kerimə heç bir maniyyət törətdiyini görmürəm. Qur'an, bəzən də bunu müqayisə edənləri də ki, Hacı Rəşad həm Qur'an oxuyur, həm ilahi oxuyur, necə olur bu? Mən zənn edirəm ki, Qur'anla ümumiyyətlə ilahini bir araya gətirib qoymaq olmaz. Çünki Qur'an Allahın... O təmin başqa sahədir. Bəli, o ali bir kəlmədir. Heç onu ona uzlaşdırmaq belə caiz deyil zənnimcə. Allah razı olsun. Elə yeri gəlmişkən, əziz qonaqlarımız, əziz bizi izləyənlər, bizə baxanlar, gəlin Hacı Rəşad qardaşımızın ifasından gözəl bir ilahi mahnıya qulaq asaq. Buyurun, Hacı. أبا أحد من رجالكم ولكن رسول الله وخاتم النبيين وكان الله بكل شيء
عليما. Hacı çox sağ ol. Allah səsə bərəkət versin. Doğrudan da gözəl bir nəğmədir. Gözəl bir ilahidir. Hacı Rəşad, növbəti sualımı qoy bu cür olsun. Bugün Hacı Rəşad, gözəl Quran qiraətçisi, qari, gənclərimizin Quran sahəsində mən yəni yetişməyiliyim deyim və ya onların Quran ifaçılığımı deyim. Bugün çox bir elə bilirəm ki, biraz zəifliyi var bu barədə. Yəni sizin bu haqda fikirləriniz? Ümumiyyətlə bu bizim yaralı yerimizdir. Öz tərəfimdən deyirəm. Nədənsə Qurana olan rəğbət Azərbaycanda yəni var.
Ama bizler sayımız azdır. Yani Kur'an seven insanlar ki var. Onlar yani məxsusən qəlblərini, özlərini Qurana fəda edənlər, yani azdır. Yani bu sahə üzrə deyirəm, ama yani herkes Qurana canını fəda edə bilər təbii ki. Yani onun hökmlərinə əməl edirsə və axirətə iman gətirirsə bu aspektdən yanaşmayaq. Yani bu sahə üzrə. Ama Qur'an-ı Kerim'in yani sırf tədrisini, təcvidini, tərtilini oxumaq, tilavətini, hətta səsi olan belə baxırsan ki, bu sahədə inkişaf yoxdur. Bu da nədən irəli gəlir? Çünki zənnimcə bizim başda olan ali təbəqədə, yəni hamıya aid etmirəm bunu, əstəğfurullah, istisnalar var. Bəzi tanınmış qardaşlar ki var, din xadimlərdir, onların özləri, yaxşı olar ki bu günləri təcvid tərəfdən, öz heç olmasa təcvidlərini düzəliş etsin təcvidlərində və digər insanlar da bu yolda onlara baxıb ibrət alsınlar və tərtil oxumağa cəhd etsinlər. Qur'an-ı Kerimdə tərtil, Qur'anı tərtillə oxuyun, aramla oxuyun. Heç olmasa yəni bunun təhqiqdir, tilavətlə oxumasına da həvəs yaranmalıdır o insanların, cavan şəxslərin o insanlara baxmasından. Yəni bir adamın səsi var, cavandır, istəmir Qur'an oxusun, istəyir ki getsin musiqi ilə məşğul olsun, filan eləsin. Biz istəyirdik ki bu sahə inkişaf eləsin, hətta bir niyyətimiz var ki Qur'an haqqında Malaziyadakı kimi burada da Qur'an Akademiyası olsun. Amma əfsuslar olsun ki, hələ bu işlərə elə də həvəs göstərən yoxdur. Amma halbuki Allah Rəsulu buyurdu ki, sallallahu aleyhi ve aleyhi ve sellem, xayrukum mən teallemel Qur'ana və alləmə. Sizlərin aranızda ən xeyirliniz Qur'anı öyrənən və digərlərini öyrədənlərinizdir. Əhsən. Hacı, Allah razı olsun. Mən belə bilirəm ki, sizin yəqin ki tələbələriniz var. Siz yəqin ki tələbələr yetişdirirsiniz. Və mən yeri gəlmişkən, Hacı Əzaman qardaşımdan bir neçə gün bundan qabaq telefonda danışanda dedim Hacı bəs onların verilişindən sonra idi. İnşallah ki dedi Hacı yaxında bizim bir tədbirimiz var, o tədbirə hazırlaşırıq. Mən çox maraqlıyam Hacı nətə dedi Quran sevərlər müsabiqəsidir. İnan ki böyük bir dənə mənim qəlbimdə belə bir sevinç hissi oyandı. Doğrudan da mən bugün əgər o ustadlar ki, bugün Qur'anı zikr etməyi, Qur'anı tilavat etməyi bugün gənclərimizə təlim edirlərsə, mən onlara Allahdan uzun ömür, can sağlığı diləyirəm. Yeri gəlmişkən Hacı, Qur'andan danışırıq. Qur'an bəşəriyyətin kitabıdır. Dünya və ahirət qapısının açarıdır, belə deyərdim. İnsanların böyük həyat konstitusiyasıdır və o Qur'an ki, onun hər hərfində böyük bir hikmət yatır. Mən istəyərdim, yəni bizim verilişimizin bu şirin anında Hacı Rəşad qardaşımızdan bir balaca Qur'an zikri alaq. Dinləyək inşallah. Yalla. Bismillahirrahmanirrahim. İnna enzelnahu fi وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ لَيْلَةُ الْقَدْرِ خَيْرٌ مِنْ أَلْفِ شَهْرٍ تَنَزَّلُ الْمَلَائِكَةُ وَالرُّوحُ فِيهَا بِإِذْنِ رَبِّهِمْ مِنْ كُلِّ أَمْرٍ سَلَامٌ هِيَ حَتَّى مَطْلَعِ الْفَجْرِ صدق الله العلي العظيم. Maşallah, Hacı çox sağ ol, Allah razı olsun, Allah səni hifz eləsin, Allah səs və elm və imanıva bərəkət versin. Doğrudan da fəxrimizsən, biz səni çox istəyirik. Həmişə mən qonaqlarım olanda görürsən ki, ya çəkilişdən əvvəl görürəm, onlarda belə bir qeyri-adi bir sıxıntı, amma verilişin əvvəl 10 dəqiqəsindən sonra onlar mənə deyək ki, Hacı, heç, valla, doğrudan da səmimi, doğrudan da mən həm səmimi dostlarımı bura
çalışıram, dəvət edəyəm. Mən sənin xətrini çox istəyirəm. Və yeri gəlmişkən bunu qeyd edim ki, mənim Hacı Rəşad qardaşım həm gözəl qarı idi, da özünüz bunun şahidi oldunuz. Onu sevənlər sevir, onu Azərbaycan sevir. Həm gözəl məddahdı və yeri gəlmişkən, qoy bunu da deyim, Hacı Rəşadın gözəl mərsi oxumağı da var. Həqiqətdə belədir. Məhərrəm ayında düzü çox oxumur. Amma hər hansı bir məclisdə biz bir yerdə əyləşəndə, bir yerdə olanda, elə mən ona bir baxmaqlığımla bir başını belə eləyər mənim üçün, dedim Rəşad, bir dənə mərsi yox, qulaq asın. Həqiqətən Hacı Rəşadın çox gözəl mərsiyə ifası var, özünə məxsus ifaçılıq tərzi var. Hacı, Allah sənə can sağlığı versin, Allah sənə ömür versin, Allah sənə valideynlərə can sağlığı versin. Mən o valideynlərimin əlimdən öpürəm ki, bu cür evlat tərbiyələndirin, Allah razı olsun. Və Hacı Rəşad, gəl biraz Quranın məqamlarından danışaq. Bugün biz yəni, təbii ki, həm ilahi mahnı ifa edirik, həm bugün muğam ifa edirik. Amma mən görürəm ki, Quranın muğamı ilə yəni bizim muğamımız, milli muğamımızda çox bir böyük-böyük fərqlər var. Biraz bu haqda. Quran məqamlarının bizim Azərbaycan folkunun muğamları ilə yəni fərqi yalnız onun nəfəslərində, yəni edilən xırdalıqlarındadır. Yəni, sual yarama bilər ki, bəs nə üçün və güman eləm ki, eləndisinə də fikirləşdiniz bəkəm. Yəni, bu Quran məqamları niyə xüsusi öz məqamları kimi oxunur? Yəni, bizim olmazmı ki, bizim mənə tez-tez bu sualı verilər, olmazmı ki, bizim muğamlar üstündə oxunsun? Bunun təəssüf keçdiyidən irəli gəlmir ki, Quran ərəbcə nazil olub, yəni ərəb məqamları üstündə də oxusun. Xeyr, elə deyil. Sadəcə ərəb nəfəslərində döymə nəfəsləri var. Siz musiqisi adamsınız, bilirsiniz bunu. O döymə nəfəslərdə orada hərəkələr var. Yəni, məsələn, deyək, bayaq oxuduğum... Bəlkə göstərə bilərsinizmi, misal üçün? Məsələn, Bismillahirrahmanirrahim. يا أيها الإنسان ما غرك بربك الكريم سلام بو أواز بزدا راست مقام راست هلا بزدا دا eyni kök olaraq mahurdu ya rast siz bunu daha yaxşı bilərsiz məsələn bunu götürüb biz oxuya bilərik Azərbaycan yəni muğamında amma Azərbaycan nəfəslərini o heç də uyğun gəlməyəcək amma yaxşı görsənə bilər məsələn يا أيها الإنسان ما غرك بربك الكريم مثلا bu niyə olmaz? Səbəb odur ki bu o birisindən geri qalır. Xeyr. Burada bizim boğazlarımız, edilən nəfəslərimiz o üzr istəyirəm yahaha, hihaha yəni belə səslənir də hər boğazın arasında fasilələr var. Hər boğazın arasında fasilə o fərqli-fərqli. Bəli, bəli. Hər boğazın arasında fasilə olduğuna görə və çənə nəfəsləri olduğuna görə orada həm təcvidə Quranın düzgün oxunuşuna xələl gəlir, həm də hər oxunduqca arada fasilə yaranır hərək arasında. Bu da mənaya təhrif gətirmədiyi halda da, amma Quranın oxunuşuna ziddir. O nöqtə nəzərdən ərəb məqamlarının xüsusi döymə nəfəsləri var, o məqamlar üstündə oxunur. Doğrudan da, Hacı, Allah səndən razı olsun. Çox sağ ol. Mən çox istəyərdim, çox istəyərdim və çox arzu edərdim ki, yəni sizin kimi Quran ifaçıları, Quran qarilərinin sayı artıq olsun və sizin tələbələriniz çox alsın. Və yeri gəlmişkən, söz içində, söz verilişinin mən çalışacağım ən azı ayda bir dəfə və mən yenə deyirəm, Hacı Əzaman qardaşımızdan bizim danışığımız olub, Hacı Rəşad özü də bizə bu işdə dəstək olacaq. Gənclərimizi biz verilişimizə dəvət edəcəyik onların gözəl nəfəslərindən və yeri gəlmişkən, əziz dostlarımız, hər kəsin gözəl nəfəsi, gözəl səsi varsa və Quran qarəsi olmaq istəyirsə, təbii ki, bu yola yələnin, Quranı sevin, onu yaşadın. Çünki Quran dünya və ahirət ömrümüzün açarıdır. Allah Teala bizləri Quranla ayrı salmasın inşallah. Üzr istəyirəm çox-çox. Yeri gəlmişkən sözünüzə qüvvət verim. Fərq etməz məqamları öyrənən hər kəs qarı ola bilməz. Hər kəs də o səs də ola bilməz. O fitri istedad da Allah birinə verər, birinə verməz. Amma əsas budur ki, Peyğəmbər Əkrəmin buyurduğu Quranı öyrənin və digərlərinə öyrədin. Və bir xüsusi hədis yadıma düşdü. Allah Rəsulu Quran oxuyan
və eyni ilə namaz qılan və Quran oxumayan namaz qılanları müqayisə edir. Deyir ki, namaz qılıb Quran oxumayan şəxs xurma meyvəsi kimidir. Dadı var, ətri yoxdur. Namaz qılıb Quran oxuyan şəxs portağal meyvəsi kimidir. Həm dadı var, həm ətri. İndi hər kəs portağal olmaq istəyirsə, inşallah. Quran öyrənsin. Allah səndən razı olsun. Niyə mən səninlə ancaq fəqət bugün Qurandan danışıram? Deyərsən, hacı, biraz da məddahlıqdan danışaq, biraz da ilahi mahnıları. Mən sən ilahi mahnılarını çox sevirəm. Və məxsusən ki, aman Allah, o mahnı, ümumən mən o mahnıya, mənim rəğbətim, məhəbbətim çoxdur. Çünki ona görə ki, bugün bizim ədəbiyyatımız, yəni klassikamız, yəni biz bunu çalışırıq, yaşayaq və yaşadaq. Amma bugün xalqımızın öz bugün ona çatacaq dili qədər də olan ilahilər ki var. Yəni sadə sözlərlə, amma gözəl ilahi sadə sözlərlə ki onlara tez çatır. Və məxsusən o aman Allah səhər vaxtı bülbül, hə, o mahnını mən qulaq asanda deyirəm ki, ən azından bir evdə əgər bir körpə uşaq varsa, ən azından o uşaq da o nəğməni sevər. Çünki niyə? Hacı Rəşad bunu o qədər sadə və o qədər gözəl ifa eləyib ki, Allah səndən razı olsun. Amma bu o deməkdir deyil ki, Hacı Rəşad sadə sözlərdən. Yox, Hacı Rəşadın elə mahnıları var ki, mən qoy geri gəlmişim bunu deyim. Mənim albomlarımın 2005 ya 2006-cı ildə Eşid və İnan albomu ki, orada Hacı Rəşadın bir gözəl nəğməsi var idi. İmam Rıza haqqında. İmam Rıza əleyhissalam haqqında. Ey Rıza. Ey Rıza, hə. Hacı Rəşad, mahnıların çoxdur. Amma bu mahnıların içində hansını daha çox sevirsən? Valla, hacı, mən durum deyim hansısa mahnını kifayət qədər daha çox sevirəm, digərini ondan biraz aşağı, elə bir şey yoxdur. Toplumun çoxu hal-hazırda mənim musiqisi Vüqar Camalzadə olan Həzrəti Muhammed Mustafa ithaf olunmuş ülvi insan adında mahnına daha çox üstünlük verirlər, amma biraz başqa təbəqə var ki, məsələn, baxıram bu günləri faizə etibarilə aman Allahı daha çox istəyənlər, daha çox rəğbətləndirənlər var. Özümə gəlincə, hal-hazırda hansı mahnı hansı vaxt ürəyimə yatarsa, hansına daha çox ürək qoyaramsan, özüm musiqisi adamsan, o mənim xoşuma gələcək. Onu xüsusiləşdirə bilmərəm, hansısa mahnı ilə məhdudlaşdıra bilmərəm. Hacı, bir dənə də sual yeri gəlmişəm, mən bunu heç qonaqlarımız, nə qədər bizim məddah dostlarım, bizim verilişim qonağı olublar, olan hamısına mən yeri gəlmişəm, efir vasitəsində salamlar deyirəm. Allah bütün qruplarımıza bərəkət versin, mən onları çox istəyirəm, onların əlindən öpürəm, onlar var olsunlar ki, kim ki əlini zikredir, əhli beyti zikredir, mənim onları çox istəyirəm. Hacı, heç olur ki, ya, hər hansı bir erişənliyimdə mi deyim, və ya hansı bir tədbirdə mi deyim, ki, də sən tədbirə daxil olasan və tədbirə daxil olan vaxtı görəsən ki, Hacı Rəşadın ifasında olan filan mahnını Hacı Rəşaddan qabaq kimsə onu ya toyda oxuya, ya bir tədbirdə. Həmən anda sən nə təəssürat yaşayırsan, nə hallar yaşayırsan və mənim üçün maraqlıdır. Amma məndən soruşsan, mən başqa cavab verəcəm ona. Olub, elə bir dəfə sizin qrupla səhv etməmsə bu halla rastlaşmışam və Hacı Rəşadın hansı mahnısı? Aman Allah mahnısı yadımda idi, sənin də çox xoşuna gəlir o. Çox sevirəm mahnını. Mən daxil olanda o oxundu. Hətta bir dəfə də oturmuşdum, səhv etmirəmsə, oturanda üzüm kimlənsə söhbət edir. Bir də gördüm, mənim mahnım gəldi. Heç mənim xəbərim yox idi, siz məni görmüşsünüz, görməmişsiniz. Məndə o təəssürat ancaq nə ola bilər? Xoş, yəni Allah-u Teala, ola bilsin, bəzilərinə qıcıq ola bilər, amma mənim üçün xoş təəssürat bəxş edir o şey. Mən yeri gəlmişkən, Hacı, Allah səndən razı olsun. Bəzən, görürsün, telefon zənglər olur ki, tabi 10 ildir belədir. Görürsün, zəng gedir, Hacı, salam deyim, əleyküm, salam. Hacı, bir xahişə zəng vurmuşuq, deyirəm, buyurun, eşitirəm sizi, əmr edin. Deyirəm, Hacı, sizin filan albomda filan mahnı var, əgər icazə verərdiniz, onu oxuyardım da biz filan. Deyirəm, qardaş, bunu məndən icazə almayın. Bugün biz ilahi mahnını oxuyuruq ondan ötürü ki, bizdən icazə alınır. Yox, fəqət biz
bunu oxuyuruq ki, fəqət oxuna, yaşaya, yaşada, fəqət Əlinin məktəbi və Əhl-i Beytin məktəbi sevilə və bu yaşaya. Elədir. Elhamdülillah. Və mən elə səni də bu xarakterdə, bu xasiyyətdə bilirəm. Ancaq Allah səndən razı olsun inşallah. Allah Taala sənin səs və elm və imanına bərəkət versin. Və bundan əlavə, Hacı, yəni yeni nəğmələr üzərində işləyirsən? Bəli, işləyirəm Allahın izni ilə. Düzdür, biraz vaxt məhdudiyyətliyi var. Hal-hazırda Quran tədrisi ilə əlaqəli bir neçə yerdə işlərim var və hal-hazırda Quranın bir çox surələrini bilirdim və biraz ki, yaddan çıxartmışam. Hal-hazırda onun əzbərləməsi ilə əlaqəli özümə vaxt ayırmışam. Həm də individual olaraq dərslər keçirəm yenə. Elə, yəni, oxuduqlarım var, ilahilərim var. Onları da inşallah bu yaxınlarda ərsəyə gələdim. Çıxardasın. Hacı, Azərbaycandan kənarda yəni bugün Quranla bağlı dəvətlər alırsınızmı? Bəli, bəli, almışam. Yəni, hansı dövlətlərdə, hansı respublikalarda olmuşsunuz, hansı şəhərlərdə olmuşsunuz? Mənim üçün çox maraqlıdır. Bəli. Bu ildə, keçən ildə Gürcüstanda oldum. Gürcüstanın Tiblis şəhərində bir konferans oldu. Orada Quran qirayəti, sırf Quran qirayəti oxuduq. Yəni o Misirdəki kimi, yəni istəyərdi Azərbaycanda da olsun bu şeylər, amma nədənsə Quran tədbirləri eləyəndə cəmaət gəlmir. Amma başqa tədbirlərə gedirlər. Bizim Quran tədbirlərimizə hətta inanclı insanlar belə görürsüz ki, fəzi etibarilə gələnlər azdır. Ona görə biz istəyirik ki, bunun dəyəri bilinsin ki, bütün peyğəmbərin və Əhl-Beyt əleyhissalamın və məxsusən İmam Hüseyn əleyhissalamın əldə tutduğu Quran, əgər Cəddim Muhammədin dini mənim ölümümlə yaşayacaqsa, onda ey qılınclar, doğrayın məni deyərək əlində Quran tutmuşdu bu insan. Yəni bunların hamısının qayəsi, hədəfi Quran-ı Kərim idi. Quran-ı Kərimə verilən dəyər Allahu Taalaya, Əhl-Beytə və Həzrət Muhammed sallallahu alayhi və alihi və sallamə verilən dəyərdir. Əgər onlara dəyər vermək istəyiriksə, Qurana dəyər verməliyik. Qurana dəyər veririksə, Əhl-i Beytə dəyər verməliyik. Çünki Allah Rəsulundan hədisdir ki, mən iki əmanət qoyub gedirəm. Biri Qurandır, biri Əhl-i Beytdir. Bu tərəfdən konferanslar olur xarici ölkələrdə. Rusiyada da oldum, keçən il oldum. Orada da Quran haqqında bir tədbir var idi, Quranla əlaqəli idi. Bir neçə yerdə, bundan qabaq Suriyada olmuşdum, sırf Quranla bağlı. Quran oxudum orada da xanım Zeynəbin hərəminin yanındakı məsciddə. Orada da Quran-ı Kərim oxumuşdum. Ancaq hal-hazırda elə bir dəvətlər almıram. Doğrudan da bizim bugün çəkilişimiz Azərbaycanımızın paytaxtı Bakı şəhəri. Və Bakı şəhərinin gözü olan, bizim dünyaya səs salmış bizim içəri şəhər, bizim balaca, qədimi, çox sevilən içəri şəhərimiz və bu karvan saray deyərlər, o karvan saray. Buranın yəni, bütün təşkilatçılarına, rəhbərlərinə mən özlərinin təşəkkürümü bilirəm. Çox böyük bir dənə qədimlik. Doğrudan da bizim hər verilişdə mənim bir özümə məxsus bir halım olur. Amma bugün tamam həm mənim dəyərli qonağım var, qardaşım var bugün verilişimizdə. Həm də bu karivan sarayın yəni, abı havası məndə gözəl bir əhval ruhiyyə yaradıb. Mən təşəkkür edirəm. Hacı, təbii ki, biz verilişimizin sonuna yaxınlaşırıq. Belə bir məsələyə toxunam. Hacı Rəşad bugün Azərbaycanda gəncləri necə görmək istəyir? Həm bir qarə kimi, həm bir məddah kimi və həm bugün bir gənc vətəndaş kimi. Bugün Azərbaycanda gənclərimizi necə görmək istəyiniz? Mən gənclərin daha çox sivil olmasını və daha çox müasir təfəkkürə malik olmalarını istəyərdim öz növbəmdə. İstəməzdim ki, Azərbaycan gənci hüdudlarla məhdudlaşsın. Yəni, həm dini inanc tərəfdən, həm elmi tərəfdən istəyərdim ki, biraz daha çox geniş olsunlar. Təbii ki, bunlar birinci özümdə təsirli olsun, sonra digərlərinə təsirli olsun ki, çünki bu sözü deyən mənəmsə məsuliyyəti mənim də öhdəmə düşür müəyyən dərəcədə. Yəni, bəzən görürsünüz ki,
ən xırda mövzulara görə də kimsə kiminsə haqqında zənnə gümana qapılır. Bu da mənim zənnimcə müsəlman toplumuna ən az yaraşmaz ki, Allah Huzura surəsinin axırıncı ayələrində buyurur ki, ey iman gətirənlər, bir-biriniz haqqında zənnə gümana qapılmayın. Şübhəsiz bəzi zənnlər var ki, sizin düşündüyünüz kimi deyil və puçdur. Bu zənnlər də bizi müəyyən dərəcədə, hansı sahədə olursa olaq, bizi radikallaşdırır və bizi daha da cəmiyyətdən təcrid edir. Və biz artıq oluruq, şəriətimiz də özümüzün olur, din də özümüzün olur, sanki din elə bizim atamıza, babamıza gəlmiş kimi davranırıq dindən. Amma halbuki din Həzrəti Cəbrail vasitəsindən, Həzrəti Muhammədə nazil olmuş dindir və İmam Əli Əleyhisselamın yolunda, yəni bu din İmam Əli Əleyhisselamın yolu ilə gedən bir yoldur, cığırdır. İmam Cəfər Sadiqin dövründə isə şaxələnən bir dindir ki, İmam Cəfər Sadiq də buyurdu ki, bizə başı aşağılıq yox, bizə başı uzaqlıq gətirin. Və xüsusilə bunu da bu deviz olaraq demək istəyirəm ki, hər kəs bu şuarı tutsa və bu şuarla geçsə, and olsun Allaha ki, ahirətdə nicat tapar. Buyurur ki, eşq, yəni bəndəyi fəqir mənimdir, müəllif olaraq mənəm, bunu qeyd edeyim. Yəni bir hədiyyə olaraq, yəni təkəbbür olmasın. Eşq Allahdır, həyat Rəsulallahdır. Yol Vəliyullahdır. Bunlar olmadan yaşamaq acı bir ahdır. Allah Taala bizi bu cığırda, bu yolda bərqərar etsin. Allah razı olsun. Və Allah Taala sizin də verilişinizə uğur versin və axarlı olsun. Qiyamətdə sığınacaqlarının olmadığı bir gündə, insanların dəstə-dəstə ərəsat-ı məhşərə getdiyi gündə, sığınacaqlarının olmadığı bir vaxtda, gözlərin bərəldiyi bir gündə, qiyamət günündə Allah Taala bizə Əhl-i Beyt əleyhissalamın yanında sığınacaq. Amin ya Rabbi. Çox sağ ol hacı. Çox sağ ol. Allah razı olsun. Hacı, bir sualla da müraciət etmək arzusundayam, istəyindim. Hacı Rəşad Qari bu gün gözəl Quran qiraətçisi və gözəl ilahi nəğməkar, ilahi məddah, ilahi mahnıların ifası. Hacı, heç şairliyə meylim var, heç bir yazılarım var. Bu çox bir mənim üçün maraqlıdır bu. Təəssüf. Bilirsən necədir hacı? O istedad deməzdim yoxdur. Nəsə Allah Taala deyəsən elə mənə hərəsindən biraz-biraz da olsa verir. Heç olmayıb ki, yəni bir nəsə. Yazmışam bir nəsə dənə şeir var. Amma sırf o istedad olaraq verilməməyinə təəssüflənirəm. Amma rəndələmək lazımdır. Bəlkə də ərsiyə gələr. Amma hələ hərəsindən biraz-biraz verib, biraz da rəssamlığım var idi. Əl işlərimi görmüşəm. Bəli, mənim əvvəl emalatxanam var idi. Orada Kəbə evi, Mədinə düzəldirdim və onları satırdım da hətta. Olurdu, istəyirdim, zəqqazla da işləyirdim. Bəli, bəli, ticarətim deyilirdim. Bir musiqiçi görəndə, bir ifaçı görəndə və fərq eləməz qari ola və ya muğam ifaçısı ola və ya məddah ola və ya musiqiçi ola, muskant ola. Yəni, sənət sahəsindən gedir söhbət. Mən onun ifasını görəndə, onun və yaxud da ki, müşahidini görəndə deyirəm, bu insanın xarakteridir. Bu insan, onun xasiyyəti nədirsə, onun ifası da odur. Və doğrudan da bugün biz bu neçə dəqiqəni sənə ilə bir verilişin qonağı olduq və çox sağ edirəm ki, bizim dəvətimizi qəbul elədin. Hacı, Allah sənə can sağlığı versin, Allah sənə ömür versin, Allah sənə açılan sabahlar və ruzlu, bərəkətli, mənəviyyatlı qərar versin inşallah. Əziz, söz içində söz verilişini izləyənlər, Qurandan qidalanın, Quranı sevin, həm dinləyin, həm eşidin, həm də əməl edin. Qurandan heç vaxt ayrı düşməyin. Çox sağ ol deyirəm sənə. Allah razı olsun, sağ olun, salamat qal.